Aha, başla. Başla. Əsasən, turizm şirkətlərinin artıq daha peşəkarlaşmasına bir ehtiyac var. Əgər məhsul marka olmaq istəyirsə, keyfiyyətdən seçilmək istəyirsə, birinci növbədə onun rəsmi mağazalar olmalıdır. Barakəm, barakəm. Musiqini qoyduğum zaman alış-veriş artacaq deyə bir məntiqi yoxdur. Əgər həmin üstünlüklər kiçik marketdə olarsa, həmin çəkilər kiçik marketdə olardısa, bugünkü süpermarketlər bəlkə də bir çox halda uzacaqdır. Kişi ağzında gül kimi söz danışır, qızıl xırdalıyır. Qardaş, bu iş deyək də. Sağ ol, Mustafa, sağ ol, sağ ol.